Hepatit virusuna yoluxan qadınlar ana ola bilərmi? Gələcək uşağın virusa yoluxma ehtimalı varmı? Bu sualları Səhiyyə Televiziyası ilə Araz FM Radiosunun ortaq layihəsi sizin doktor verilişində qonaq olan hepatoloq Sevinç Salahova deyib. Əlbəttə, bu heç bir məhdudiyyət yaratmır nə anaya, nə ataya, övlad sahibi olmağa. Hətta biz bir çox şeylərdən qarşılaşırıq ki, ana gəlir, deyir ki, mənə dedilər hamiləliyə son qoymaq, çünki məndə hepatit aşkarlanıb. Bu düzgün deyil. Həmin qadın mütləq ginekoloq və hepatoloq nəzarəti altında hamiləliyin sona yetirəcək və sağlam övlad da dünyaya gətirmək ehtimalı çox yüksəkdir. Anadan övlada əgər keçərsə, yəni ki, keçmə ehtimalı var zaten, amma indiki artıq 2000-ci ildən bütün yeni doğulmuşlara peyvənd aparıldığı üçün, yəni qorunurlar, qorxmaq lazım deyil. Hepatitli analarda da əgər bilir ki, anada hepatit varsa, ilk saatlarda xüsusi bir preparat var, o vurulur. Ondan 12 saat ərzində də hepatit B əleyhinə peyvənd vurulur. Həkim hepatitlərin fərqli növləri haqqında da məlumat verib. A hepatiti, yəni ki, kəskin olur, yəni orqanizmə daxil olur, kəskin iltihab yaradır və tam sağalaraq keçir, sarılıqla bürüzə verir və heç bir tədbir görmədən də keçə gedə bilir. Hepatit B-nin xüsusiyyəti də ondan ibarətdir ki, qaraciyərin toxumasında hepatositlər var. Hüceyrələr, onlar hepatositlər adlanır. Bu virus daxil olur həmin o hepatositin nüvəsinə. Yəni nüvəsinə daxil olaraq başlayır ferment xüsusi maddələr buraxmağa. Bu maddələr də qaraciyərin həmin o hüceyrələrindən tutmuş toxumasına qədər başlayır zədələməyə. Qan əvəzedicilərdən istifadə zamanı köçürüləndə xəstələrə, cərrahi müdaxilələr zamanı, gözəllik salonlarında qeyri-steril alətlərdən istifadə olunan zamanı. Çox təəssüf ki, son zamanlar xəstələrdən soruşanda ki, son 6 ayda hansı manipulyasiyadan, hansı prosedurdan keçmişsiz, söylürlər ki, diş həkimində olmuşuq. Yəni, təəssüf ki, bizim stomatoloji kabinetlərimizdə sterilizasiya düzgün aparılmadığından xəstələrimiz hepatitlərə yoluxurlar. Sonra cinsi yolla keçmə ehtimalı yüksəkdir. Anadan yeni doğulmuş uşağa keçmə ehtimalı var. Yəni, ya da kontakt yolla keçə bilər. Məsələn, yara sahəsi əgər sağlam adamda hər hansı bir yara varsa və xəstə adamda da həmin o qan vasitəsilə həmin o yaraya kontakt varsa, o elə də keçmə ehtimalı var. Virus artıq 6 aydan çox qanda qalarsa, bu xronikləşir proses və başlayır qaraciyərin, hüceyrələrin zədələməyə. Tibb üzrə fəlsəfə doktoru Sevinç Salahova bütün xəstəliklərin və virusların erkən aşkar edilməsinin daha asan müalicə olunmasına diqqət çəkib və vətəndaşlara ildə bir dəfə check-up müayinəsindən keçməyi məsləhət görüb.